Xalqımızın azadlıq mübarizəsinin əsas mərhələlərindən birini təşkil edən 17 noyabr Milli Dirçəliş günü Azərbaycanın müstəqilliyini bərpa edilməsində tarixi rol oynayıb. Mənəvi əsaslarını və başlanğıcını ötən əsrin 60-cı illərindən götürən bu tarix, sonralar Ulu Öndər Heydər Əliyevin siyasi uzaqgörənliyi və müdrikliyi ilə dönməz xarakter aldı. Müstəqil Azərbaycan müasir inkişaf yoluna qədəm qoydu. Azərbaycan xalqının milli dirçəliş prosesinə hazırlanması hələ 20-ci əsrin 60-cı illərinin sonu, 70-ci illərində Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev Azərbaycanda birinci dəfə hakimiyyətdə olarkən bu prosesə hazırlıq işləri həyata keçirilmişdir. Bunlar hansı hazırlıq işləri idi? Azərbaycanda iqtisadi inkişaf proseslərinin təmin edilməsinə çalışılmışdı. Milli ziyalıların qorunması istiqamətində addımlar atılmışdı. Eyni zamanda azərbaycanlı gənclərin xarici ölkələrdə təhsil alması istiqamətində addımlar atılmışdı. Azərbaycanın ayrı-ayrı regionlarının inkişafı məsələləri təmin edilmişdi. O cümlədən Azərbaycanın Qarabağ regionunun dağlıq hissəsində Sovet dövründə yaradılmış qondarma vilayətdə irəli sürülən bütün bəhanələr aradan qaldırılmış, burada yüksək iqtisadi inkişaf təmin edilmiş, eyni zamanda bu bölgənin tarixi, əzəli və əbədi sakinləri olan azərbaycanlıların beləliklə də bölgədən digər ərazilərə köçməsinin qarşısı alınmış olmuşdur. Şuşa şəhərində, bölgənin digər şəhərlərində möhtəşəm quruculuq işləri həyata keçirilmişdir. Filmlər vasitəsilə, müxtəlif mədəni tədbirlər vasitəsilə Azərbaycan xalqının özünə inam hissləri geriyə qaytarılmışdır. Və bütün bunlar 80-ci illərdə ona gətirib çıxardı ki, o zaman Sovet İttifaqı dağılma ərəfəsində idi. Ermənilər müxtəlif təxribatçı addımlar atırdılar. Ermənistandan azərbaycanlılar kütləvi şəkildə deportasiya olunmuşdu. Azərbaycanın Qarabağ regionunun dağlıq hissəsində müxtəlif separatçı qruplar birbaşa olaraq Ermənistan SSR-in dəstəyi ilə təxribatlar törədirdilər. Və bu təxribatlardan ən mühüm məsələlərdən biri Topxanı meşəsində ağacların kəsilməsi məsələsi oldu. Topxanı meşəsi ümumiyyətlə bölgə əhalisinin, Azərbaycan xalqı üçün belə demək mümkünsə bir kult sayılan, müqəddəs sayılan məkanlardan biri hesab edilirdi və o ərazidə tarixən ağacların kəsilməsi məsələsi belə deyək, insanlar üçün mənəvi qadağa xarakteri daşıyırdı. Məhz mənəvi dəyər hesab edilən Topxanı meşəsində ağacların kəsilməsi eyni zamanda buna qədər azərbaycanlıların Ermənistandan, öz dədə-baba yurdlarından, tarixi torpaqlarından deportasiya edilməsi məsələsi, müxtəlif istiqamətlərdə ermənilər tərəfindən törədilən təxribatlar, bu təxribatların qarşısının alınması üçün rəsmi Moskva, Sovet İttifaqının mərkəzi tərəfindən addımların, yetərli addımların atılmaması Azərbaycan xalqının meydana axışmasının əsas səbəbi oldu. 1988-ci ildə xalq hərəkatından alovlandığı bir vaxtda Azərbaycana rəhbərliyi edən siyasi qüvvələr isə mövcud vəziyyəti qiymətləndirə bilmədilər. Xalqın maraqlarından daha çox imperiyanın maraqlarını düşünən bu adamların siyasi səbatsızlığından 20 yanvar faciəsi baş verdi. Bir-birini əvəzləyən hakimiyyətlər xalqın dirçəlişini mütərəqqi səmtə yönətmək iqtidarında deyildilər. Həmin o ağır məqamlarda yenə də Ulu Öndər Heydər Əliyev xalqın istiqlal ruhunu ölməyə qoymadı. Milli Dirçəliş Hərəkatı bütün dünyaya Azərbaycan xalqının ən çətin məqamlarda bir bərabər ola biləcəyini bir daha göstərdi. Azərbaycan xalqında milli ruhun yüksəlməsinə səbəb oldu və sonrakı proseslər biz diqqət etirsək görərik ki, Sovet İttifaqı, eyni zamanda digər dünya ölkələri başa düşdülər ki, İttifaqın dağılması üçün ən zəif nöqtə əslində Axilles tabanı rolunu oynayan bir nöqtə Azərbaycandır. Və heç də təsadüfi deyil ki, sonrakı dövrdə Azərbaycan xalqına qarşı müxtəlif qanlı qırğınlar törədildi. Eyni zamanda ermənilərin təcavüzkar hərəkətlərinin müxtəlif formalarda haqq qazandırıldı, onların dəstəklənməsi prosesi həyata keçirildi. Amma buna baxmayaraq Azərbaycan xalqı özünün müstəqillik və azadlıq uğrunda əzmini nümayiş etdirdi. Azərbaycan müstəqilliyini yenidən bərpa etdi və əslində bu proseslərlə paralel olaraq Azərbaycan xalqının əzmini qırmağın əsas yollarından biri kimi Azərbaycan ərazilərinin ermənilər tərəfindən işğalı
həyata keçirildi. Buna baxmayaraq Azərbaycan xalqı özünün əzəli, əbədi və hüquqi torpaqlarını bir an belə unutmadı və uzun illər sonra biz gördük ki, Azərbaycanlılar, Azərbaycan xalqı, Azərbaycan dövləti özünün ayrılmaz tərkib hissəsi olan Qarabağı yenidən geri qaytardı. 1990-cı il noyabrın 7-sində Naxçıvan Muxtar Respublikasının Ali Sovetinin yeni tərkibdə ilk sessiyası keçirildi. Ümummilli lider Heydər Əliyevin sədrliyi ilə keçirilən həmin tarixi sessiyada Muxtar Respublikanın dövlət rəmzləri haqqında məsələdə müzakirə olundu. Xalq deputatlarının müzakirəsindən sonra üç rəngli bayrağın dövlət rəmzi kimi qəbulu ilə əlaqədar təklif irəli sürüldü. Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağının bərpa olunması barədə qərar çıxaran sessiya onun dövlət bayrağı kimi qəbul edilməsi ilə əlaqədar Azərbaycanın Ali Soveti qarşısında vəsatət qaldırdı. Beləliklə, milli dirçəlişdən milli tərəqqiyə doğru uzanan tarixi yolun başlanğıcı qoyuldu. Akif Şükərimli, Elçin Əsəd, Yenilik gündəlik bilgi paylaşımı üçün.